Prezident İlham Əliyev Ordubad su elektrik stansiyasının tikintisinin davam etdirilməsi ilə bağlı bəzi məsələlər haqqında sərəncam imzalayıb. Yeni Avaz.com xəbər verir ki, sərəncama əsasən, gücü 36 muxt olan Ordubad su elektrik stansiyasının tikintisinin davam etdirilməsi məqsədi ilə Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinin Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan əlavə olaraq 5,0 milyon manat ayrılıb. Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin Nazirlər Kabineti sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Bakı şəhərinin Binəqədi rayonunda 5 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsində ümumi sahəsi 44 kvadrat metr olan 2 otaqlı mənzilin eyvanının yanar konstruksiyaları 8 kvadrat metr sahədə yanıb. Fövqəladə Hallar Nazirliyindən Oxu24.com-a verilən məlumata görə yüksək temperaturdan bir ədəd kondisioner əriyib. Mənzilin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.